Kanala abunə olmağı və bildirişlər açmağı unutma. Başlayıq missiyamıza. La Mesa Police Station-a gedirik. Paketi tulladın mənə tərəf. Can qaldı arxada. Ha, sən ucundasan. Hala, elə biləm altındasan. Əzmək istəyirdim səni. Nə babat görünür sənə? Valla mən gəlirəm, yetə atmıram. Sizə bayaqdan gedirəm, yetə atmıram. Çünki mən də gəmini bayaqdan sürürəm. Ana, bir dənə fişəng at da çölə. Çölə yuxarı. Atdım da bayaqdan atırdım. Yuxarı. Nə babat da la? Bala düşdü. Raket. Aha. Nəmə baxın, buna baxın, quraya çıxırıq. Allah yox. Tutu. Всё. Çatdıq. Düşün. Mən bunu lanşurunu taxdırıb. Uf. Nə deyir? I power can be set to long fitra. Nə? Nəsə deyir orada yuxarıda. Deyir ki, track cap agent light light level can be used to connect the long fin. Bu nədir? Kimdən asılı? Uy bilə, mən nə vardım hala? Mən nə vardım hala? Nəsə səhv elədim. Mən elə bildim öldürmək olar onları. Akıl da polislər də onları vurur. Polislər də onları vurur. Yox, polislər onları vurmur. Mənə üç ulduz gəldi onlara görə. Yəsə bunu sürəcəm, sən bir yerinə biri də gələcək. Hə, yox, yox, mavi xətti görsən. Sənə xəritədə mavi nöqtə gəlib sənə. Gözə görüm. Çantanı deyirsən. Ay, sol, gedək ora. Gözə... Yük var, elə bil, gedəsən o yükü götürəsən sən oradan. O, motosiklet, motosiklet, motosiklet! Belə deymədi. Xoşun gəldi, motosikletləri vurmadım. Mən sən videolarıma baxmamısan, bilmirsən. Hə, dayan, gözlə, burdan dönürük, ay sağ ol. Dönmürük burdan, hə, burdan dönürük, gəl. Aha, adamlar da var. İşarələmişəm ben. Misiyam parası da var. Gəl, bura gir, arxaya arxaya burada ver, tana burada bunu götürəsən. Aha, 3 ulduz yenə. Abidən zirehli maşınla burada dayanıblar. İndi orada fikir verir, yük var. Ged o yükü götür. Allah, burada nə qədər polis var axı, mən öldürməzlər. Ə, girsən. Öldürməzlər. Hə, gir, sən gir. Yoxdur, day, polis yox. Hı, burada nədir, qırğındır. Amma orada düymə olmalıdır. Ya, deməlidir ki, bas şeyləsin. Track. Yapışsın. E düyməsini zadı yoxla, E düyməsi, G düyməsi, belə. Bunun abiyomunu elə verim ki, əyridir, görsən şey. Ay, sağ ol, əlasan. Çatdım. Oğlan. Oğlan. A, gəmiymiş, bunun üstündəki. Sabahın xeyir. Sabahın xeyir, amıq. Allah Allah Allah. Allah. Gözdən maşını çağırım, gedək. Allah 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 Allah. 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 Ha, nə beyin söndü? Nə oldu la? Oğraş heç nə sürücü bizə burada əzdi keçdi. Hədi nə oldu bu iş ya? Çox qəşəng şey görürəm gözdə. Şahin, bilmirəm sən onu gördün ya yox. Nə? Bax, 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 bax. Mən bu oyunda ramplarla çox oynamamışam. Amma bunu eləmək lazımdır. Bomba şey görürüz. Ay və. Ah, ramp. Ramp, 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 ramp. Ay, ay belə. Ay belə alınmadı, eb yox. Amma maşının sürəti çatmalı prost. Ə, hardasınız indi? Hara gedirsiniz? Ə, heç nə, maşınımı götürməyə çalışıyorum. Gəl, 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 gəl. Ki, kasatkaya çataq. Şahin, deməli mən, ay bir qumbara, mən deməli 3 deyəndə düşürsən, yaxşı? 3 1 2 4 Öldürmək istəyirdin, nə məni? Amma gözüm çıxdım suya, epi vurdum, düşmədi vaxtında.
Mən öldürmək istəyirdim nə? Xahiş edirəm, burada öldürmə yoxsa maşını götürəməyəcək. Yəni bu boyda vaxt israf olar. Yox, amma mən maşını göstərmədim ki ayına, indi maşından ötə gəlmiş. Dedim, baba, istədim sənə qədər cındır olmazdı. Mən babaşdan daha cındırım. Ay yox, amma maşın göstərməmişəm elə ona. Sən orada dur Şahin, durduğun yerdə ol. Oba. Bu deyəsən suda da gedir. Yox, suda bu deyil. Məndə buna oxşar var suda gedən. Amma o deyil. Balaca ada var imiş burada. Balaca ada görəndə həmişə The Forest yadıma düşür. Bu arada The Forest'ın təzə treylərinə baxdın babaş? A, yox. Əfsanəvi oyun, əfsanəvi oyundur. Sons of the Forest. Məzlənir. Uf, bilsəm nə var? Monsterlar daha çoxdur. Dişi monsterlar daha çoxdur. Dişi monster nə indimə olur? Silahlar daha çoxdur. Evə dəvət eləmək olur babaş. Nəyin balazım onda dişi monster? Monsterlar tupoy deyil, daha ağıllıdır bu dəfə. Gəlirlər evinə, səni döymürlər. Evini araşdırırlar, nəyini soğuruyorlar, baxırlar, qışqırırlar. Nice, nice. Bax, bu adamı qorxudan bir şey yaxşıyır. Belərisən. Hüşt. Girirsən belə. Ay bilə, xarab oldu maşın. Allah gəlirəm götürməyə, gəlirəm götürməyə. Ay Allah, necə bəxtsiz insanım mən bu oyunda. Mən ağzından gəlməyə yaxınlaşmışıq və susuz. Ay bilə, ay bilə, ay bilə, ay bilə öldüm. Dəyməz bura. Düşür, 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 düşür. bunu bayaq mən elədim də maşınla elədim prosto. Bir şey deyim sənə, bulutlu havaya görə bilmədin, hələ suyun üstündə səni aldı. Amma 3 dəfə... Amma sən də bilmədin, boynu yox, amma bilsəm, düz 3 dəfə, düz 3 dəfə onu eləmişəm mən, özü qaranlıqda. Amma bu ləzzətləmir qaranlıq havaya. Həm maşın sürüşür, həm göz gözü küpümür. Ləzzət elədi. Mən dedim, qalar missiyaya da helikopterlə gedərdik. Amma sən məsələn helikopterdir, mən sənə helikopter çağırım da, nə problem? Amma sən iki nəfəri idi da, iyi. Yox, çağırmaq iminlə. Xoş. İndi gözləyin, indi heç nə eləməyin, sizə Fox göstərəm. Telefonu götürürsünüz, yox, qəşə Fox. Telefonu götürürsünüz, zəng edirsiniz Meriwether-a. Meriwether. Meriwether-a deyirsən ki, Meriwether, amıq, helikopter pick-up, 1000 dollara. Murad, mən 1000 dollara 2 dənə maşın satadırım. Sən insən mənə hesabımı unutursan. Bəl gözcüyün, gözcüyün, səbr elə. Ana Meriwether. O da gələb suya düşəcək. Ay bilə, dear unable to come, gözlə. Hə, babaş, mən çalışacağım bizim yolumuzu maksimum qısaldım. Çaya girərək. Amma biraz qabaqda. Məncə yox, niyə görə deyim sənə. Çünki yola uzaqdır oraq. Su buraya çox girə bilərdi, amma yola uzaqdır. Haa, mən təqilədim. Bəli. Vır bura, vır bura, gedək burdan. Vır bura da deyirəm. Mən daha yaxın düşdüm. Bu nə var, haradayım mən? Sən ona dala tapmısaz? Sən de o. Bək kim nə olacaq amıq? Görmüsən Türkan bayrağını arxada? Yox, görmədik. Hə, saxla. Sürməksən? Yox, ehtiyac yoxdur. Çox çətindir çünki, məncə də sürmə. Aa, burdan... Aha! Amıq, monster truck de, bilət, nə gözləyirsən bundan? Aha, adam sən də gəlir, bu boyda maşın dağların üstünü təpidiyib, təpidiyib keçir. Ağaca gəldik, dınq elədik də yəni. Şahin. Siz bizim burata sataşırsınız ya. Siz gəlin. Bombalaq aşağı-aşağı gələrik. Gəlin bax bu tərəfdə, mənim olduğum yerdə gəlin. Əz, ondan əz, bu maşından əz, düşməyə niyyətim yox. Buna bax, buna bax. Girdim lampışqanı təh.
Ana güldələ. Öldüm ala. Şahan gözdə, şahan gözdə, şahan gözdə, şahan gözdə. Sən sürətlisən də babaş, 1000. Qoydun ki. Gözdə, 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 çıxamıram buradan. Nə əzmək, məzələnsən? Əzsəydim bilet gözdətdirməzdim. Oh my god. Gördün nə vardım? Təkəri qoydum bagajına işinə. Öldü lo. Desən öl. Ne sesə? Ala. Kərkindi mest olpaya. Meymun gibi tırmanır ey böyle. Şahinin motosikletinə bax indi. Ay evin içindən bir qışqırdılar mənə. Məzələnsən, biz elit təmizləmə şeyiyik. Sən de. Komandası. Zadası insafsız adam öldürən əclaflar. Hə, sənsən, pardon. Yaxşı qutardın ha babaş, yəni ölmüşdür. Pardon, deyə cavabın yaxsın. Yəqin ki, ikinci vərtəyə qalxacaq. Yəqin ki. Qaç. Əbi çəki. Yoxdur burada, xəritəyə baxdamıq. Xiyar sənsən. Gəlin, çoldan dur. Çoldan gəlin. O üçün xaroş. Buradadır, gəl, burada. Arda. Almaq elədim. Arda. Bu açılacaq da bax. Adamlar var. Buna bax, buna bax. Oğraş. Gelin, gelin. Winchester seçin atalım. Çart, çart. Bəs olun. So, demolition charger. Getdik. Burada bir dənə missiya var idi. Neftdən yandırırdın sonra buranı deyəsən. Gəl, payday ilə səhv salsan. İşte, işte, bırak, işte, işte. Hala gedirik ki. Göstərir də 7 kilometr şəhərin o başına. Aa, necə göstərir? What kind of göstərməklə? Eləmə də, eləmə. Yollarından çıxırlar. Ha bilə. Şahin bağışla. Ay, o ölmədin. Mən də görmürəm, məndə də itdi. Ha, polisləri itirmək lazımdır. Polisləri itirmək lazımdır, güllələməyin. Yəni Şahin vurma, hə. Dalini vurdum. Blijni, Dalini. Uy, Dalini. Gör nə babat, tamam. Də, kölgələr. Ha, şeylə, ay, ay, nə varsınız? Min sür, ana. Düşmürük. Yox. Yox. Arda, sən niyə saxladın? Ana, tezmin, tezmin, polis gələcək, tezmin. Blijni, Dalini. Blijni, Dalini. Blijni, Dalini. Əslində, vertolot çağıra bilərəm, tez gəlsin, aparsın bizi. Əşdə, sürürük, da, gedik, örüyü, gündüz gecə. Malaba. Zata keçdim. Sənə fərqi var. Necə keçirəm? Şahin, silah almaq istəmirsən özünə? Pulun var? Var, almaq istəyirəm. Day keçdim. Day keçdim. Mak avto zat deyilə bil, mak silah. Dayanırsan belə ki. Gözdüm. Mən oradan 2 kilo kalaş çək falan. Abla. Nə mənasıydı ama? Mən çıxıram burda. Bu nə cizindir? Cındıra bax, özündən qapımı apardı. De özün get, özün çat. I am safe on sound with you. Rig intercepted. Haa, heç bir şey, peşman olma sonra dediyinə. Bilmiyorum, aklınız dəfə 1-2-3 hədiyə eləyirdin mənə. Qayıq 2 nəfərlikdir, daşda gəlin. Zarafat eləm, çox nəfərlikdir, gəlin, party qayıqdır.
Tam dağdan düşməyi lakin partlatma, bax yeganə çıxış yolumuzdu. Mənə niyə partladırsın? Davay davay davay, kasatkan üstündən tulla, mən də uçacağım. Kasatkan üstündən açsa dümdür. Mən də çıxacağım, bax hazır ol, hazır ol, hazır ol. Mən uçacağım çünki mən ya uçacağım ya pox olacağım, indi bu görək nə olur. Ya da ki hamımız partlayacaq. Heç nə olmadı. Qayıt ə, qayıt. I'm a bird, motherfucker. I'm a bird. Look at me, motherfucker. I'm a bird. Davay, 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 davay. Davay bir de, davay bir de. Ay sağ. Ale, hop. Ana. Ya, ama yeri var idi. Abla, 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 yok, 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 ezme beni. Vırım indisi ya, vırım, vırım. Aa, qayıqla çeyin arasında qaldım, gözlə. O, mən nə yaraşıqlıyım, ha. O, hardan gəldi ağlı? Güzgüdə özümə baxdım, öz oyuncuma. Çox baba tayaqlarım var, Zülüşdənmirsən ki? Of, ağzımın içinə qoydu drabaşla, of. Öpürəm. Tak, xanımlar. Getan radiosu çox zor mahnılar verir. Təbii ki bilirik. Aa, maşında da radio bax. Sənə qulaq asa da. Gəlin kazinoya, mən jə çıxıram. Mənə dəstək lazım. Mənim ala helikopter tap. Hə da helikopter tap, kazinoya gətir. Çətin missiyadır bura. Təyərə tapdım, olmaz. Əsad o ki, indirib mən düşürəb, apara bilərsən. Dəyəm deyəm, təyərənin arxasında baymış. Var, var, tapdım helikopter. Murat, bu boyda kazinonun içinə sıçdım, gəldim, xəbərim var. Dağa çıxıram, dağdan mənə götür. Hə, dağı, abi, dur. Xiyar, vertolyotla salsa, dağ sənə daha rahatdır, da. Endirməyə yer lazımdır axı dağda. Gəl, gəl, mən dağa çıxıram, bax, mən görür, yaxındayım. Yoxdur burada yer. Niyə yoxdur ki, bu aralıqda sən minəmirsən, tükənmirsən? Sən nədər vertolyot sürücüsüsən? Vso, bu da tamamlandı. İndi gedirik kasatkaya.